2 ildir bu abidə bərpa olunubdur. 1 hektar ərazisi olan abidə. Burada 300-ə yaxın ağac əkilibdir. 2 ildir biz icra başçısına deyirik ki, burada bir krat təşkil olsun, krat vurulsun. 2 ildir ki, burada elə söz verirlər, bu günlərim, sabahlarım, bu şəhidlər xiyabanında 1 hektar ərazisi olan ağaclar hamısı burada yanır. Kanalımıza müraciət edən Ağcabədi rayon Boyat kənd sakinləri bildirir ki, onlar rayon şəhidləri üçün abidə ucaldıblar, lakin ətrafında olan ağaclar susuzluq səbəbindən qurur. Onlar əlavə edir ki, bununla bağlı aidiyyatı qurumlar heç bir tədbir görmür. Onlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edərək bu məsələnin diqqət alınmasını xahiş edirlər. Boyat kənd sakini şəhid ailəsi Əliyev Faiq Camanov. Azərbaycan dövlətinin ərazisi bütövlüyü uğrunda gənclik illərini fəda etmiş şəhidlərimizin və qazilərimizin abidəsini əbədləşdirmək üçün kəndimizdə yaşayan kənd cəmatı bugün yığışaraq şəhidlərimiz üçün belə bir abidə yaratmışdır. Və bugün gözəl abidənin yaradılması üçün ərazidə əkilmiş ağaclar, güllər, çiçəklər su sarıdan yanıb kül olur. Bununla bağlı dəfələrlə rayon icra hakimiyyətinə, ərazi kənd icra nümayəndəsinə, bələdiyyəsinə, hətta Ağcabədi su partizan idarəsinə dəfələrlə məlumat vermişik, amma buna baxmayaraq heç birinə məhəl qoymur. Mən xahiş eləyirəm, cənab prezidentimiz başda olmaqla, bütün nazirlərimiz, bütün deputatlarımız bununla bağlı şəhidlərimizin ruhuna xatir, qazilərimizə xatir, bizə köməklik göstərsindir. Şəxsi xeyriyyəçi Əhmədov Məzahir Nurşoğlu, Boyat kənd sakini, qədim Boyat tarixli kəndidir. Burada biz cəmaatın köməyi ilə abidə ucatmışıq. Vətən uğrunda gedən şəhidlərimizin abidəsini ucatmışıq. Bir dənə bunun ərazisi ağac əkilib, gül əkilib, krant sarıdan əziyyət çəkir ağaclar. Hamısı məhv olub gedir. Xahiş edirik ki, bu abidənin həyətində bir dənə krant təşkil olunmasını xahiş edirik. Su barəsində. Yəni, su verilsin. Krant çəkilsin. Ağaclar qurunmasın. Çiçəklər qurunmasın. Mən özüm şəxsi xeyriyyəçi kimi burada təmənnasız da zəhmətim olub. Hamısı Allah xoşları olsun. Yəni, vətən uğrunda gedən şəhidlərimiz bizim üçün canlarından keçiblər. Ondan övlətlərin başsız qoyublar, bizim üçün can veriblər, qan veriblər. Mən Əliyev Vüsal Sabedoğlu. 2 ildir bu abidə bərpa olunubdur. 1 hektar ərazisi olan abidə. Burada 300-ə yaxın ağac əkilibdir. 2 ildir biz icra başçısına deyirik ki, burada bir krat təşkil olsun, krat vurulsun. 2 ildir ki, burada elə söz verirlər, bu günlərim, sabahlarım, bu şəhidlər xiyabanında 1 hektar ərazisi olan ağaclar hamısı burada yanır. Bizim xahişimiz ondan ibarətdir ki, bu şəhidlər abidəsində xahiş edirik cənab prezidentdən icra hakimiyyətinə göstəriş versin, burada bir krat vurulsun. Təşəkkür edirəm diqqətinizə görə. Əliyyəm adamsız.